Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Yəni sistemə vurulub əlinin təyin olunması ilə bağlı, müəyyən olunması ilə bağlı sizə imtina verilibdir. Kanalımıza müraciət edən şikayətçi Səməndər Seydov bildirir ki, miopatiya xəstəsidir və uzun illərdir bu xəstəlikdən əziyyət çəkir. Vətəndaş hərəkətlərinin məhdud olduğunu və ona övladlarının köməkliyi göstərdiyini qeyd edir. Əlavə edir ki, lakin onun əlilliyinin təyin olunması üçün heç bir qurum köməkliyi göstərmir. Dəfələrlə müraciət etməsinə baxmayaraq, vətəndaşa heç bir yardım edilmir. Dəfələr əmrazı etmişəm, Səhiyyə Nazirinin canım, Səhiyyə təşkilatlarına mənə sənəddə yığılıb verilib ki, mənə atqaz gəlib ki, yəni sistemə vurulub əlilliyin təyin olunması ilə bağlı, müəyyən olunması ilə bağlı sizə imtina verilibdir. Bəli. İmtina səbəbini nə göstərirlər? Baxın. İmtina səbəbində orada heç bir şey qeyd olunmuşdur. Yəni yaxınlaşmışam Zeynal müəllimə, mənə deyir ki, biz işimizi görmüşük, biz sənədləri yığıb vermişik. Fetek adlanan bir şirkət var Səhiyyə Nazirliyinin tərəfindən. Yəni sənəddən oradan bir haqqaz gəlir. İmtina verilir. Bəli. Və Zeynal müəllim kimdir? Zeynal müəllim Ucar Bayan Səhiyyə Şöbəsinin müdürüdür. Bəli. Bax, bu xəstəlik sizdə sonradan əmələ gəlib, yoxsa... Bəli, 6 yaşından bu əcəl çıxıram mən. Əmək qabiliyyətimi itirmişəm, işqə mənim itirmişəm, işqə mənim uşağım var, övladım var. Yəni, heç kim maraqlandırmır. Biz dəfələrlə müraciət etmişəm dövlət qurumlarına, yəni kömək üçün. Yəni mənə heç bir yerdən kömək göstərilmişdir. Bax, siz 6 yaşında əsgərdə olmuşsunuz, siz onun yerdə xidmətdə olmuşsunuz. Yəni bu xəstəliklə bağlı xidmət yararsız hesab olmuşsunuz. Siz dediniz ki, siz nazirin qəbulu olmuşsunuz, Səhiyyə Nazirliyinin, sonra millət vəkilinin ucağına seçilən Ramil Səhiyyə. Mən Ramil Səhiyyə qəbulu olmuşam, dəfələrlə Mavili var, ucağ rayonunda, onun qəbulunu dəfələr almışam. Bütün dövlət rayonunda, dövlət qurumları, nə qədər dövlət qurumu var, hamısını mən müraciət etmişəm. Mənə baxmayaraq ki, vəziyyətim yəni gəlib görüblər də mənə bir reaksiya verilmişdir ki, kömək üçün. Yəni sizi, belə deyək də, qəbul edəndə sizə nə cavab verib ola? Deyiblərim ki, köməkli eləyəcək, ya kömək... Bəli, bəli, mənə, yəni, necə deyirlər, deyiblər, köməyə belə deyiblər ki, yəni kömək edəcək, zəng edib tapışıraq verəcək, yəni sizə kömək olunacaq, sizə əlilik düşür, sizin vəziyyətiniz yəni çox pisdir, həmi maliyyə durumundan, həmi vəziyyətin bu halda olan gələk üç dənə uşaq ailədir, baxmayın, dolanmaq olmur, iş bu mən bitirmişəm. Yəni o sahədən dəfələrlə gitmişəm, müraciət etmişəm, mənə bir kömək yəni, olmur. Yəni dəfələrlə mənə yol verir, bəlkə yəni xahiş eləmişik, demişik, sənə kömək olunacaq, amma ümumiyyətən bir səs səbəbi yoxdur. Yəni mən ona gedirəm, mənə yol verirlər ki, get başqa yerdə iş bulur. Yəni biz burada bir şey yox. Başqa yerdə necə başqa yerdə axı əlilliyin təyin olunması. Bəli, bəli. Mən belə açıqlardım. Zeynal müəllim bir də ki onun malini var. Xaləddin doktor mən dedi ki, yəni biz işimizi görmüşük, sənəd sənədlərin nəfər lazım vurulub sistemə. Yəni sizə oradan gəlir sizə. TİSEK-dən imtina verirlər, Tibbi Sosial Ekspert Komissiyası sizə əlilliyi təyin eləmir. Bəli. Yəni biz işimizi görmüşük, qalan olaraqdır. Yəni onlar mənə dedilər ki, yəni gedin bir istisna məhkəməyə, ara siz gedin deyin, yəni bizim burada bir haqqımız yoxdur. Yəni biz işimizi görmüşük. Yəni qalan onların səhvidir, onların günahıdır. Niyə görə bunu vurulurlar, nə görə edirlər bilmirəm. Şikayətçi kanalımız vasitəsilə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və aidiyyatı qurumlara müraciət edir. O, ona yardım edilməsini
xahiş edir. Sahil Babayev müəllimə, rəhmətli nazirimizə deyirdim ki, mənə mümkünsə mənə bu 50 sən qədər mənə bir qadın mənimlə qeyir. 50 müəyyən olması üçün köməkli edirlər. Lazım deyilsə, əyanı müayinə üçün siz Bakıya getməyə də hazırsınız da ki, qoyduk sizi özləri əyanı müayinə eləsinlər. Yəni, mən Bakıda olmuşam. Qanskıbanisi mənə oradan göndəriş yoluyublar. Gitmişəm, oraya keçmişəm, səhətlərə getmişəm. Təqdim edmişəm Uzad Banisisinə. O görəm mənə ambulatorlu olaraq mənə yatırıb Banisidə. Yəni təşkil üçün. Təşkil olunub xəstəliyim ki, budur xəstəlik, miyopatiya xəstəsidir. Yəni lazım olan sənədlər yığılıb verilib olaraq. Onlar hansı ki mənə istəmişlərdi, o sənədləri onlara mən təqdim edmişəm. Əgər deyirlər ki, təzədən arası gitmək lazımdır. Mən onlara özlənirəm, mən istəyirəm ki, əgər təzədən kağız lazımdırsa, arası gitmək lazımdırsa, gidim gətirim kağızı. Dedi ki, dedilər mənə ki, bəlkə sizə gitmək lazım deyil. Çünki, sən ağır xəstəsən. Mən sağalmaz xəstəlikdə sizdə. Bəli, istəyirsən deyil, ona qədər yatırsan, yatırsan sən orada, yəni o mümkün olan şeydir. Yəni, günün yanında ağırsan xəstəlikdir. Yəni, əlim, qolum işləmir, qolumu qaldıram, oturduğum yerini duramıram. Yəni, hamısı köməklə, ailə köməkləyir, ballarım köməkləyir, yəni, bilirsiniz.